Belçika'da Paris terör aktını törədənlərdən birinin mənzili aşkarlanıb, mənzil saxta adla kirayə götürülüb. Digər təfərrüatlar isə araşdırmamızda. Belçikalı prokurorlar ötən il noyabrın 13-də Parisdə terror aktları törətmiş radikallardan birinin Brüsseldə qaldığı mənzili aşkarlayıb. BBC-nin verdiği məlumata görə polis Brüsselin Şairbek rayonunda mənzillərdən birində partlayıcı maddə izləri və terror aktını törətməkdə şübhəli bilinən Salah Abdesalam'ın barmaq izlərini aşkar edib. Mənzil saxta adla kirayəyə götürülüb, digər təfərrüatlar isə araşdırılır. 26 yaşlı Salah Abdesalam'ın özü isə hələ də axtarışdadır. O, noyabrın 13-də Parisdə 130 nəfərin ölümünə səbəb olmuş terror aktlarında iştirak etməkdə şübhəli bilinir. Digər şübhəlilər Belçika vətəndaşı olan Abdülhamid Abaut və Hasna Aytbulahçin isə terror aktlarından 5 gün sonra polislə atışma zamanı öldürülmüşdü. Həmin terror hadisəsi miqyasına görə Avropanın 11 sentyabrı kimi şərh edildi. Hadisə bu qitədə yalnız insan qətli ilə deyil, həm də terror xofunu yaratmaqla yadda qaldı. Paris terror aktından sonra Avropada təhlükəsizlik tədbirləri ən yüksək səviyyəyə qaldırıldı. Paris, Madrid və Roma küçələrində polis dəstələri hərbi qüvvələrlə birlikdə nəzarət tədbirləri həyata keçirir.